Diğer bir hadiste Peygamber Ekrem buyurur ki kıyamet günü minnet koyulan şəxs getirilecek mahşere. O insana ki kimse cemaate yaxşılıq edib ama minnet koymaqla, əziyyət verməklə onun azadlığını elinden almaq için bu yaxşılığı eden insan kıyamet günü getirilecek mahşere. Onun əməl dəftəri dolu görükəcək. Görəcək ki, Mübarizə yaxşılıq edib, Məhəmmədə yaxşılıq edib, Əliyə yaxşılıq edib, Həsənə yaxşılıq edib. Baxar öz dəftərinə, dəftərim doludur. Nə yaxşı? Yaxşı ki, Allah mənim əməl dəftərimə etdiyim yaxşılıqları yazıb. Hansı ki, dünyada özü də bilirdi. O əməllər Allah üçün olunmayıb. Eşitmişdi məsciddə, Kur'an oxumuşdular, Kur'andan eşitmişdi, məclisdən eşitmişdi və böyüklərindən eşitmişdi ki, Allah bu tür yaxşılıqlara mükafat vermir. Amma Allahın da qəribə bir imtihanı var. Həmən insanı məhşərə gətirəndə onun əməl dəftəri, onun öz ibarəmizlə desək, qoltuğunun dibində olanda gəlib imtihan verməyə gəldikdə görəcək mənim əməl dəftərim doludur və buna görə də sevinəcək. Nə yaxşı. Hansı ki, mən Allah üçün bunu eləməmişdim. Sonra ona nida olunacaq. Allah mələklər vasitəsilə, həmən əziyyət vermək məqsədi ilə, özünü böyük saymaq məqsədi ilə, insanların azadlığını əlindən almaq məqsədi ilə, yaxşılıq edən insana nida olunacaq. Və mələklər əməllərini o an siləcək. Elə ki yazılmışdı dəftəri mənə göstərdilər. Bir-bir həmən yaxşılıqları Allah əmr edəcək ki, mələklər onu siləcək. Deyəcək, niyə mənim bu yaxşılıqlarımı Allah yazıb, indi siz silirsiniz? Ona deyəcəklər, çünki sən bunu Allah rizası etməmişdin. Bunu insanları tapdalamaq üçün, hüquqların ayaq altına salmaq üçün, onların söz sahibi olmaması için bu şeyleri eləmişdin. Allah indi bizə əmr edib ki, onun əməl dəftəri puç olur və silin bunun yazısı.